Ölkə rəhbərliyinin tapşırığına əsasən, İmişlidə məktəblərin maddi-texniki bazasının yaxşılaşdırılması istiqamətində tədbirlər həyata keçirilir. Rayonun daha ucdar kəndi olan Oruclu kəndində modul tipli məktəb istifadəyə verilib. İbtidai siniflər üçün nəzərdə tutulan binada müasir standartlara uyğun olaraq inşa işləri görülüb. Həmin məktəb binasının dayanıqlı elektrik və istilik sistemi ilə təmin edilməsi üçün qazanxana və transformator yarımstansiyası quraşdırılıb. Öncəki tədrisin yerinə yetirildiyi məktəb binası 1986-cı ildən təhsil göstərən bina olduğu üçün tədrisdə ləngimələri olurdu. Binanın tikilməsinə ən çox sevinən müəllim və şagird kollektividir. Onlar deyir ki, köhnə məktəb binasında bir sıra çətinliklər yaranırdı ki, bu da şagidlərin dərs oxumasına mənfi təsir edirdi. Lakin bu günlər şagidlər üçün artıq geridə qalır. Biz əvvəllər köhnə məktəb binasında tədris prosesi aparırdıq. O çox çətinli, şəraitsiz idi, köhnə idi, uzun müddətdir ki, təmir olunmur. Amma indi bizə yeni modul tipli məktəb qurulaşdırılıb. Bu məktəb dəftər bir şərait var. Yəni bizim e, suxətimiz elektriklə təmin olunub, istilik sistemi var. Yəni hər bir şərait bizə yaradılıb ki, biz yaxşı tədris proses aparaq. E, çox sağ olsun dövlətimiz bizə bu şəraiti yaratdı. İndi uşaqlar daha rahat, isti bir məktəbdə gözəl tədris aparacağıq. Cəmlə Nəsirqızı Aydın Yavərzadə Dünya TV